Yeni Azərbaycan Partiyası Sədərək rayon təşkilatı da Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin anadan olmasının 95-ci il dönümü ilə əlaqədar konferans keçirib. Konferansda təşkilatın sədri Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı Arif Qasımov deyib ki, müstəqil Azərbaycanın qurucusu və Yeni Azərbaycan Partiyasının yaradıcısı ümummilli liderimiz Heydər Əliyevin xalqına məhəbbəti bugün hər bir Yeni Azərbaycan Partiyası üzvünün qəlbində əbədi olaraq yaşayır və yaşayacaq. Çünki ümummilli liderimiz Heydər Əliyev öz doğma Azərbaycan xalqına lazım olanları bütünlüklə bilən və bu biliklərini 10 illər boyu fenomenal fədakarlıqla həyata keçirən böyük şəxsiyyət, dahi rəhbər idi. Ümummilli liderimiz Heydər Əliyevin anadan olmasının 95-ci il dönümü xalqımız tərəfindən böyük ruh yüksəkliyi ilə qeyd olunur. Bütün bunlar onu göstərir ki, ümummilli liderimiz Heydər Əliyevin siyasəti uzun illər davam edəcək və Azərbaycan dövlətinin tərəqqisinin ən böyük təminatı olacaq. Arif Qasımov bildirib ki, əsası ümummilli liderimiz Heydər Əliyev tərəfindən qoyulan sosial-iqtisadi inkişaf strategiyasının ölkə prezidenti cənab İlham Əliyev tərəfindən layiqincə davam etdirilməsi, qəbul olunmuş dövlət proqramlarının müvəffəqiyyətli icrası respublikamızın bütün regionlarında iqtisadiyyatın hər tərəfli inkişafını təmin edib. Bu inkişaf muxtar respublikamızda da özünü xüsusilə bir üzə verməkdədir. Xalqımız ümummilli liderin əziz xatirəsini sonsuz məhəbbət və qədirbilənliklə yad edir. Bu tükənməz qaynaqdan güc alır, gələcəyə daha aydın nəzərlərlə baxır. Konfransda Təşkilatın Qadınlar Şurasının sədri, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı Vüsalə Əliyeva, Sədərək Kənd Ərazi İlk Təşkilatının sədri Ceyhun Əlizadə, Qaraağac Kənd Ərazi İlk Təşkilatının sədri Ayaz Əliyev, Yeni Azərbaycan Partiyasının üzvləri Sevin Səfərzadə və Əjdər Məmmədəsənov çıxış edərək, ulu öndərimizin Azərbaycan xalqı qarşısında göstərdiyi əvəzsiz xidmətlərindən danışıblar. Yeni Azərbaycan Partiyası sıralarına qəbul olunmuş 21 nəfər gəncə üzvlük vəsiqələri təqdim edilib. Məktəblilər ümummilli liderə həsr olunan şeirlər səsləndiriblər. Sonda ulu öndər Heydər Əliyevin həyatı və siyasi fəaliyyətindən bəhs edən sənədli film nümayiş etdirilib. Hidayət Seyidov, Naxçıvan Televiziyasının Sədərək rayonu üzrə bölgə müxbiri.